Metropoliten rəhbərliyi yenə heç bir ciddi əsası olmayan açıqlama verib ki, bəs bir sərnişinin daşınma xərci 68 qəpikdir və biz ziyanla işləyirik. İlk növbədə metropoliten rəhbərliyi çıxıb normal hesabat təqdim eləsin. Nə qədər gəlir əldə ediblər, nə qədər xərcləri çıxıb və ən əsası bu xərclər nələrdir? Bəlkə Zaur Hüseynov öz övladlarına yeni avtomobillər, villalar alarkən onu da metropolitenin xərclərini hesablayıb. Gün ərzində ortalama 500 min vətəndaş metrodan istifadə edir. İlli bu rəqəm 182 milyon 500 min edir ki, o da hazırki qiymətlərlə 73 milyon manat edir. Bunu AK Partiya sədrinin mavini Kəmran Məmmədli deyir. Daha sonra Kəmran bəy dediklərində başqa məlumatları əlavə edərək bildirir ki, hələ mən dövlət büdcəsindən ayrılan subsidiyaları reklam gəlirlərinə demirəm. Bu pulları hara xərcləmişsiniz? İl ərzində cəmi 1. Xocəsən stansiyası açmaqdan başqa ciddi nə etmisiniz deyə Kəmran Məmmədli Zaur Hüseynova sual da verib. Xatırladaq ki, məlumatlarda bildirilir ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin dövlət büdcəsinə 17 milyon 256 min 705 manat 75 qəpik vergi borcu var.